milyonlarla Coca-Cola qablaşdırılması satışdan çıxarılıb. Avstriyada Coca-Cola şirkəti 28 milyon yarım litrli plastik qablaşdırmalar məhsulunun tərkibinə metal hissəciklərin daxil olması riski səbəbilə geri qaytarmağı tələb edib. Mətbuatda yayılan məlumatlara görə məhsulun istehsalı zamanı yaranan nasazlıq səbəbilə içkilərə təhlükəli metal hissəciklər daxil olub. Coca-Cola şüşələrini dövriyyədən çıxardıqdan sonra 2025-ci il fevralın 4-dən aprelin 12-sinə dək Fanta, Sprite və Mezzo Mix kimi məhsullar da satışdan çıxarılacaq.